Bakıda və Abşeron yarımadasında dekabrın 17-si gün ərzində və 18-i gündüzədək ara bir yağış yağacağı, hava şəraitinin əsasən yağıntılı keçəcəyi gözlənilir. Bu haqda Milli Hidrometeorologiya Xidmətindən real məlumat verildi. Məlumata görə şimal-qərb küləyinin ara bir güclənəcəyi proqnozlaşdırılır. Küləyin maksimal sürəti 15-18, yarımadan bəzi yerlərində ara bir 20 metr saniyədə güclənəcək. Havanın temperaturu günortə saatlarında 7-9 dərəcə isti olacaq. Bölgələrimizdə də 18-i gündüzədək hava şəraitinin qeyri-sabit keçəcəyi, əksər rayonlarda yağış, dağlıq və dağətəyi rayonlarda isə qar yağacağı gözlənilir. Əsasən şimal və şərq rayonlarında yağıntının intensiv olacağı ehtimalı var. Havanın temperaturu günortə saatlarında 6-10, dağlıq ərazilərdə 0-3 dərəcə şaxta olacaq.